Selamun aleyküm. Aleyküm. Özümüzü takdim edeyim. Ben Alkışeva Nihayet Alkışe kızı, 1963 yıldanım. Tertel oyunu Cemli kendi yaşıyorum. Üç evladım var. Bir kızım, iki oğlum var. Buyurun. Bir haftanın içinde balalarımın başına işkenceler geldi. Kim evlatlarınız kim? Böyük oğlum Şahmar Mehmetov, küçük oğlum Ferit Mehmetov. Böyük küçük oğlum çörek puluna göre onun heyvanını otarır İrem'de. Ah kendin üstünde İrem'imiz var. Bir de gördük ki at geldi, heyvan geldi, oğlum gelmedi. Ne vakit oldu? May ayında, 2017 yılı May ayında. Benden gizlediler, ma hiç ne demirler. Gördüm emler karışıp birbirine. Sonra eşittim ki gelip oradan oğlumu götürüp getirdiler. Ki sen Ermeniye işliyorsan yüzün tühlüdür. Eninde de bayırlı şalvarı, bir de bayırlı kifkası var idi. Bir gece sakladılar. Allah hiç kimi yersiz eylemesin. Neyse döydüler, işkence verdiler. Emler gitti bunu çıkarttı. Çastan şeyden getirdi, şöbeden getirdi. Balaca oğlum çıkan günü yeke gelmedi. Üç gün bana demediler. Ondan sonra yere göğe zincir saldım. Ora bura kimin üstüne geçtim ki? Bir adam kardeş bacı ama dedi ki sakin ol, otur evinde. Oğlunun haberini gözle. Da deyen olmadı ki oğlun gelecek. Elə dediler ki oğlunun haberini gözle. Niye sakin ol dediler yerine? Hamını korkutmuşlar. Hamı korkurdu. Günde kendimize meyit gelirdi. Allah göstermesin. Dedi gedenlerle ne aparıbdılar? Ses eləmə. Əksin qılafçı kimi de bir sözünü. Ondan sonra oğlum geldi. 21 günden, 23 günden sonra geldi. Ne şekilde geldi? Kılçalar deşik deşik, göm göy, bak bu dəqiqədə açıp bakabilirsiniz. O kadar tok vermişler ki, dişinin divindən, dırnağından, sədəfindən, meyit kimi. Başı pozulub, əsəbləri pozulub, Allah'ım haqqı balalarını soydurub, lüt döyürdü. Tok qaylar. Xayiş edirəm, buna heç kim göz yummasın. Prezidentimizdən xayiş edirəm, Mehriban xanımdan xayiş edirəm, bir ana kimi. Dörd ilin gelin olmuşam, üzür istedim sizden. Üç balam var. İkisini zelil elədiler, xest elədiler, gönderdiler üstüme. Neydi benim günahım? Ferit iki aylık idi, atası öləndə Şahmar da iki yaşındaydı, kızım da dört yaşında. Xayiş edin bu günahsızların qanı yerde kalmasın. Niye uşaqlarınızı niye elə döyürler? Niye işkəndə verirler? Vallahi uşağıma heç nə. Deyirdi ki senin ucun tühlüdür, eyninde vayenli paltarı var. Erməniye işləyirsən. Şahmarı bilə bilmədi ki niyə? Niyə? Özü də ki qramotası da var. O şey göydə uçana nə deyirlər? Hərbi hissədə. Hərbi hissədə on nə pilotsuz nə deyirsiniz? Hə, neçə dənəsini onu vurmuşdu göydə. Qabaqçıl da döyüşçüydü. Aprel döyüşlərində də qəşəng iştirak eləmişdi. Heç ara da əlimiz çatmadı. Hakimiyyət də onların əlindəydi. Dindirməyin, heç ara deməyin. Sizi köm aparacaqlar, neyəcəklər. Bu dəqiqədə bir ana kimi bana sirr dedi ki, mən balalarım o işkəncəyə məruz qaldılar. Atasız körpə, bax balaları görsünüz nə avırdadır. Dolanışlığı yox, işi yox. Bilmirəm bunun xəstəliyini müalicə elətdirək, bilmirik onun xəstəliyini müalicə elə. O epilepsiya xəstəsidir, qardaş. Ferit Məmmədov. O şeydən sonra? Ondan sonra, qorxutmuşlar. Körpə uşağı idi, bayanidən də çıxmış, oğlan idi da, nə? Ayağının altında da şeyi atıb, avtomatı atıb, lap bağırı yarılıb. İrəmənin düzü heç kimdə yox. Başına torbanı keçirdirdilər, apardılar çastı. Çatsa da valla mən hərbiçilərin adını bilmirəm. Möhkəm çırpırlar. Bir dən onu bilirəm ki, Elyen Seydimlədən bir oğlan var idi. Təzəkənddən. Ələskərov Vüsal. Tanımıram. Allahın altında mən onu tanıyam, onu xütləyindən tutam. Mən dedilər, kadınsan, başsız kadınsan, burax geçsin. Qabaqda da 5 dənə qaynım var idi. Sözündən çıxa bilmədi. Dedim, bir dənə xahişim oldu ki, haqq öz yolunu tapsın. Ayrı heç nə istəmirəm. İki balam var, ikisi də xəstə.
O işkencelerden. İşkencelerden sonra. Bak, yeter bir ata kimi, büyük kardeş kimi. Ben balamın kılçalarına bakın. Sedat boyda deşik deşik gömgöy. Kahiş edirəm. Mehriban xanımdan kahiş edirəm. İlham Əliyevdən kahiş edirəm. Bu işin axırına çıxsınlar. Günahkarlar üzə çıxsın. Öz cəzasını alsın. Balalarım tənzimatla ödənilsin. Balalarım çətinliklə yaşayır. İş onun bunu gedib malına baxır, heyvanına baxır, canı tutmur. Qıçaları xəstəlik tapıbdır. Bir də bax qıça şişirinə, onun əsəbləri pozulub, ailə ilə dolanmır, körpə ilə dolanmır, Şahmar Məmmədov. Nə deyim, iki dənə yetim saxla, axırda belə yarımcan eləsin devlətimiz, qaytarsın üstümə. Mənim deyəcəyim söz buna bu qədər, qadan al, başına dönüm. Xahiş elə, Mehriban xanımla, eşidirsə səsimə ses ver, bədbəxt bir ana kimi. 24 yaşında dul qalmaq nə deməkdir? 3 uşaqla. Azdan çoxdan oxutdum, təhsil verdim, neynədim. Axırda da dedi, yox, imama, vay, niyə gedirəm? Şeydi, axırana da işləyirdi. Nə tər həvəsizdi, dedi, yox, imama, məndən balacalar hərbiyə gedir. O getdi elə, bu getdi belə, xahiş edirəm sizdən. Heç olmasa, haqqı öz yolunu tapsın. Cinayətkar öz cəzasını çəksin. Biz də baxaq, sevinək, deyək, Allah sana şükür. Bir Allah bilir, mənim kəndimizə gələn meyitləri qardaş qoymadılar, qəbirsanlığımızda bastırdılar. Apardılar, bir dəriyə turladılar. Neçə gündən sonra, neçə aydan sonra dərədən çıxartdılar, getdilər. Əgər bunların günahı var idisə, niyə dərədən çıxartdın, təzədən getdin, qəbirsanlıqda bastırdın? Mən də anaydım, bir Allah bilir. İtlə yal içə-içə, balam üçün dövmüşünə, uluya-uluya dizlərim yerdə qalmışdı sürünməkdən. Onu bircə gecə saxladılar. Bu gəldi, sevindik. Gecəsi bunu götürdülər. Təsəvvürünüzə gətirin ki, mən nələr çəkdim. Mən özümdə onkoloji problemim var. Özümdə xəstəyəm, özümdə sinir, əsəb xəstəsiyəm. Başımda şişim var, kistan var. Bax, bilmirəm ki, hansının dərdini çəkəm. Gücüm çatmır, aparam ciddi bir müalicə elətdirəm. 20 gün deyil, böyük yoxlu Məmmədov Şahmarı əməliyyat elətdirib gətmişəm Bərdə rayonunda. Bunu da ki, gücüm çatmır. Allah haqqı gücüm çatmır. Leyla xanımın həkimidir. Neuropatolog Leyla xanımı maraqlansanız da gedib soruşa bilərsiniz. Heç onun da vəziyyəti yaxşı deyil. Xahiş edirəm, xahiş edirəm. Mən balalarımın qanı yenən ki, balalarımı. Zərər çəkən balalar hamısı mənim balamdır. Allah ölənlərə rəhmət. Ölənlər də harda kasıb, küsuf, yetim var onlar. O Allah haqqı, heç birinin evi yoxdur. O rayondakı oğlanın adı nə idi? Binnətov Səxavət kirədə yaşayır. İki dənə kukla kimi balası. Bu birisinin iki balası qarğudanca ev tikilmişdi. Yalandan dedilər, 70 min damından pul çıxıb. Biri dedi, qəbirsanlıqda 70 mini çıxıb. Bir sözlə haqqı öz yerinə tapsın. Ayrı heç nə bilmirəm. Bir ana kimi devlətimizdən xahiş edirəm. Kimin əli çatırsa, kimin ixtiyarı çatırsa bu qanları yerdə qoymasınlar. Mən balalarıma da kömək eləsinlər. Mənim gücüm yoxdur, mənim gücüm tükənibdir də. Artıq nə deyə bilərəm? Yenə deyirəm, Allah ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin. Mehriban xanımdan xahiş edirəm, İlham Əliyevdən xahiş edirəm. Yazıqdır bu balalara, bir mənim balama yox, zərər çəkən hamısına kömək əlin uzatsın. Kəndinizdən çox adam aparmışdılar. Aparmışdılar. Dəmirlərdən də bir oğlan var. Sonra yenə qonşumuzdur. Nədir? Mamidə aparmışdılar. Ağkənddən Murad adında oğlan var. Bir sözlə kənd qarışmışdı. Də kənd yaz içində idi. Gəlirdilər bura maşına qoyub aparmağa. Deyirdilər ki, başsız qadınsan, sən hara gedirsən? Gedəri də qayıt. Axırda bir butulka benzin götürdüm. Dedim, gedirəm Çastın qabağına. Bilmirdi, yaxı yerini bilmirdik. 19 gündən sonra mənə xəbər gəldi ki, bən oğlumu görübdülər filan yerdədir. Ondan sonra biraz səbbim alındı. Dedim, gedirəm, çoxunu özüm öldürəcəm. Deyəcəm ki, ya uşağımı verin, dedi, nə sən uşaq yeri deyən olmayacaq. Çox böhtanlar danışdılar, çox yalanlar danışdılar. Allaha canım qurban, haqq öz yerini tapdı. Bəraət qazandılar. Amma nə xeyir, sağ canları getdi, işləri əllərindən getdi. O deyə, evi nə gündə, yarı-yarım çıx, balaları, bax, görürsünüz, böyük yoğlu, uşaq 5-də oxuyur, nə gündədir, nə deyim, valla, ayrı sözüm yoxdur. Allah sizin də dadınızı çatsın, gözə görünməz Allah muradınızı versin, əziyyət çəkib gəlmişsiniz, çox sağ olun, ömrünüz uzun olsun, işiniz avanda olsun.
Sağ olun, siz sağ olun inşallah. Allah böyüktür, her şey. Allah böyüktür. Allah'ın imtihanına veririm, ben gözü hükmüne veririm. Kararı Allah çıkarsın. Allah çıkarsın kararı. Allah, Allah güzel Allah'tır. İnşallah. İnşallah. 7 arşınlık kuyunun dibinden çıktı benim balam. Allah güzel Allah'tır. Bana hiç ne lazım diyor. Bir de sağlığı. O da sıçrağını da sağ diyor. Ne bileyim Allah'a fena. Allah özü kömür. Seni de Allah'tan ümidi kesme inşallah. Amin. O Allah... sümüğü kelime geldi çıktı. İnan Allah'a öz kohumlarımız da inanmırdı ki nesi de yakin ki iş görürdü ki buna farklar. Hamını bütün kohum ekrabalar hamısı sistem işçisiydi. Derdim Allah sana kurban olun. Bunun başına bir iş gelse ben o milletin yüzüne neter bakarım. Hamı derdi ki bütün şeylerin pagonları sökülecekti. Ne kadar kohum ekrabası varsa beter hayli kimi. Çok şükür Allah'ın bugününe. Evet. Berayet kazandı. Temiz adından çıktılar balalarım. Allah göze görünmez. Allah yerde kalan işlerin de üstünü açtı. Yani, Allah kömeğiniz olsun. Allah tadınıza yesin. Sağ ol. Allah sizin de kömeğiniz olsun. Oldu ana. Sağ çok olun. Çok sağ olun. Sağ olun. Sağ olun.